Kiyev Ramiz Rafiqoğlu 1996-cı il mart ayının 4-ü Sezen şəhərində anadan olub. 2002-ci ildə 1-ci sinifə daxil olub. 2013-cü ildə Sezen şəhər 6 saylı məktəb liseyin 11-ci sinifini bitirmişdir. 2014-cü ildə Naxçıvanda en saylı hərbi hissədə xidmət etmiş, 2016-cı ildə sentyabr ayında hərbi xidməti başa vurmuşdur. 2020-ci il oktyabr tarixində səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Sezen bölməsi tərəfindən səfərbərliyə cəlb edilmişdir və Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Döyüşən əsgərlərin sırasına qatılmışdır və şəhid kimi döndü. Torpaqlarımızın uğrunda öz qanın tökdüyü özün qurban elədi. Bu Azərbaycan əsgərinin, Azərbaycan gəncliyinin, bizim Siyəcən gənclərinin bir nümunəsidir. Bu torpaqların azadlığı uğrunda bu müharibədə qurbanlarımız şəksiz ki çox. Amma uğurumuz Qələbəmizin ehtişamı ondan daha böyük. Torpaqlarımız düşmən istilasından azad oldu. Məmləkətimizin hər yerində Azərbaycan bayrağı ucaldı. Biz millətimiz şəhidlərimizi belə ehtiramla yola salmaqla yanaşı, həm də sevinirik. Sevinirik ki, düşmənə qələbə salmışıq. Ancaq düşmən matəm içərisində. Bizim ölkəmizin başçısı, Ali Başkomandanımız, Cənab Prezidentimiz müdrik adamdır. Vətəninə, xalqına bağlı, millətin özü qədər sevən vətənpərvər bir Azərbaycanlıdır. Fəxr eləyirik ki, belə Prezidentimiz var. Millətin qayğıları ilə yaşayan, millətin amalın, özünün həyat amalı hesab edən böyük sərkərdə görkəmli şəxsiyyətimiz var. Qələbəmiz ehtişamlıdır, arzu edən itkilərimiz daha olmasın. Şəhidlərimizə uca tanrıdan rəhmət diləyirəm. Azərbaycan